Salam əhmətli kanal izləyicilərimiz. Bu gün sizə Masazır qəsəbəsində gözəl 3 sotda belə bir həyət evi təqdim edirəm. Qeyd edirəm ki, ev şəxsi istifadə üçün tikilib, təmir olunub. Yəni videonun gedişatından inşallah özünüz şahid olacaqsınız. Bura evin həyət hissəsidir. Yəni kifayət qədər geniş həyəti var. Evin yerləşdiyi yer də çox hündür yerdə yerləşir. Quru yerdir, nəmişliyi falan yoxdur. Sağ və sol tərəflərdə gül ağac əkmək üçün yerlər qoyulub. Burada tomet daşlarla döşənilib. Evin dörd bir tərəfinə keçmək mümkündür. Yəni dörd bir tərəfinə keçmək mümkündür. Ev 3 otağlıdır. 3 sotda 3 otağlı paket kupçalı evdir. Yəni ipotekaya da yararlı bir evdir. İpotekası hazır olan şəxslər bu evə rahatçılıqla sahib ola bilərlər. Evin yanıdır. Sərbəz yerlər var burada. Pəncərələr hamsi də şotlanıb. Qazı, suyu, işığı, kanalizasiyası daimidir. Evin arxasında da hərçə bir 2 metrə, 2 metr yarım qədər yer var. Bax, gördüyünüz kimi Kəs evin içlən və otaqları ilə sizi yaxından tanış edeyim. Ev özü qeyd etdiyim kimi çox hündür yerdə yerləşir. Məktəbə yaxın yerdədir, marshuta yaxın yerdədir. Nəmişlik olan yer deyil. Bura həyəcan sahəsidir. Kombi sistem bura yığılıb. Yəni təmir olunub, amma yaşayış olmur evdə. Həyəti bir də sizə göstərim. Belə bir həyəti var. Yəni 3 otaqlı həyət ev axtaranlar, yəni, gəlsinlər, bu ev alsınlar, da. başqa söhbət eləmək lazım deyil. Bura da Girişdir, istifoldur. Girişdir, mətbəxdir, hamamdır. Hamısı istifoldur. Bura hamam otağıdır. Ham otaqda kifayət qədər. Genişliyi haqqında 2-2 otaqlar da var. Sağ tərəfdə yerləşir evin mətbəxi. 2-nci də bura mətbəx olar. Təxminən. Burada kolektor sistem yığılıb. Baxın, belə bir kolektor sistem yığılıb. İstifoldun sistemidir. Keçək bu otaqları ilə sizi tanış edim. Qeyd eləyim ki, otaqlar çox böyükdür. Bura evin zal otağıdır, qonaq otağıdır. Kombi sistem şəklib, amma radiator falan heç nə qoyulmayıb. Deməli, keçək burdan yataq otaqlarını sizə göstərim. Bu bir yataq otağıdır. Otaqlar 4dən 5ə, 5dən 5ə ölçüdə otaqlar, yəni çox böyükdür, həddindən artıq. Bir dənə yataq otağı burada yerləşir. Evin satış qiyməti 65 min manat deyilir, real alıcılara qiymətdə cüzi endirim olacaq. Yəni bəli güclü fantastik endirim olmayacaq. Bəri başdan deyim biləsiniz. Yəni gəlib 55.000, 50.000 təklif eləməyin. 65.000 deyir, indi nə düşəcək ev yəsi, özü bilər, Allah bilir. Bura da bir dənə göstərəm sizə. Kupçalı 3 otağlı həyət evi də 3 sotda. Kanalda həqiqətə bina həyət evləri, torpaq sahələri mövcuddur. Kanalı abunə olmağı, videolarımızı izləməyi unutmayın.